Sonra biraz düzelişe ilerleye doğru gitti. Dünenlerde hemen günü, bir gün kabak ben tanıştım telefonla. Ben biraz uzakta yaşıyordum. Dediler vaziyeti yaxşıydı. Ben de daha gelmedim. Səhər səhər geldim qafilətən, dediler halı pisləşib, aparırlar xəstəxanaya. Ben de gittim xəstəxanaya, gördüm uşağın vəziyyəti həqiqətən pisdir. Təzi yardım gelmişti, o da nə lazımdı, kömək eləmişdi burada. Həkimləri günahlandırmaq da olmaz, adamları haqqına danışaq. Orada da ki, 3-4 saat kaldı, uşaq ayrılmadı, özünə gəlmədi. Nahid vafat etdi, götürdü, gətirdi. Belə oldu hadisi. Yani bu arada yine de bu arada.